ən mərhəmətli, alicənab bir şəxsdir. Kainatın başçısı o təkdir. Bilirik ki, o yoxdan var edəndir. Allahdır, o kainatda yeganədir. Allaha isyan ən böyük günahdır. Kasıblara kömək et, bil ki, savabdır. Bol-bol namaz qıl, birinci qaydadır. Uyma sən şeytana, Allah həmişə yanındadır. Allah həmişə yanındadır. Ahirət günü əlbəttə bir gün gələcək. O zaman hesab işlərin görüləcək. Elə bilmə günahlarının üstü örtüləcək. Allah hər şeyi görür və görəcək. Allah hər şeyi görür və görəcək. Ölümdə, öldürməkdə, hər şey sənin əlində. Bizə xatirələr qalacaq, bu həyatdan geriyədə. İman eşqi vardır hər insanın qəlbində. Kainatın yaradıcısı Allahdır əlbəttə. Bu həyat qalmayacaq, təbii ki də heç kimə. Hər bir insanın da vardır ölmək qismətində. Namaz qıl, yaxşılıq et, hazır yerin cənnətdə. Kiçik günahlarla nə edəsən, düşəsən o cəhənnəmə. Gözəl bildiyimiz həyatın vardır çirkin bir üzü. Mələk bildiyimiz insanın vardır gerçək bir üzü. Hər insanda daracaq bir gün o ölümü. Ahirət günü uca Allah söyləyər o son sözü. Ən pis əməllərin başında duran o şeytan. Unutma, odur sənin doğru yoldan çıxardan. İnanma onun sözlərinə, söyləsən durmadan. Əzbüləhinə şeytanir racim.